Ləyaqətli müdrik insanlar da dekolorda cilalanmış brilliant daş kimidir. Ən üfunətli bataqlıqda, çirkabda olsalar da, öz göz oxşayan parlaqlıqlarını qoruyub saxlardılar. Bugün sizlərə haqqında söz açacağım dahi insan 1991-ci ildə SSR-də İlk Kommersiya Bankının rəhbərlərindən biri olmaqla yanaşı, həm də Azərbaycanın, bəlkə də həmin zamanlar SSR-nin ən zəngin adamı idi. 12,5 milyon dollar pulu var idi. Lakin o Moskvada yaşayıb işləməsinə baxmayaraq, tez-tez doğma Azərbaycanına gəlirdi. Vətənimizin çətin günlərində vətənpərvər bir insan kimi öz millətinin, öz dövlətinin, öz xalqının qayğısına qalırdı. Uşaq bağçalarında, məktəblərdə təmir işləri aparırdı. Cəbhə üçün ərzaq, dərman preparatları, silah-sursat, tikinti materialları alırdı. KKB-nin keçirdiyi bir çox dövlət əhəmiyyətli proyektləri maliyyələşdirirdi. Gülağa tənha nə edirdisə, təmənnasız olaraq edirdi. Vətənimizin gələcək uğurları naminə edirdi. Bugün həmin qanlı qadalı günlərdən dostluq etdiyim vətənpərvər, xeyrxalq bir insanın həyatında özəl bir gündür, doğum günüdür. Gülağa tənhanı doğum günü münasibəti ilə təbrik edirəm. Ən səmimi və xoş arzularımı çatdırıram. Eyni zamanda uzun illərdən bəri sevə-sevə qoruyub, saxladığım, qayğısına qalıb nazını çəkdiyim dostluq məhəbbətimin səmimiliyini bildirmək istəyirəm. İnsanın həyatında düşdüyü şəraitdən, yaşadığı mühitdən asılı olaraq, əsl böyük hərflərlə yazılan dostları çox az olur. Amma çətin günlərin sadiq dostu çox az olanların içərisində daha az olur. Gülağa tənha da çox az olan sadiq dostların ən sadiqidir. Dərin hörmətlə, Canvətən İnformasiya Agentliyinin təsisçi və baş redaktoru Rasim Sadıxov.